Bəli, mənim əziz dostlarım, gözəl insanlar, üçüncü hissədə biz yenidən görüşürük və indi mən sizə bu komplekslərdən necə azad olmaq olar, necə azad olub biz öz rolumuzu ifa eləyə bilərik səhnədə, kamera qarşısında, onları sizə öyrədəcəm. Deməli, əziz dostlar, bunun belə bir yolunu mən sırf özüm kəşf eləmişəm. Əlbəttə ki, təhsil verdiyim tələbələrimə də, canlı təhsil verdiyim tələbələrimə də bunu öyrətmişəm. Bu çox effektiv üsuldur. Özüm tapmışam bunu sırf olaraq. Deməli, mənim əziz dostlarım, belə bir şey var. Məsəl üçün, belə düşünün ki, məsələn, ən böyük kompleks, deyək ki, necə deyim? Deyək ki, məsəl üçün, sizin bir dostunuz var və o dostunuzu o qədər çox istəyirsiniz ki, onu heç kimlə paylaşmaq istəmirsiniz. Və o dostunuzda, məsəl üçün, o dostunuzda elə bir ki, həmin o paylaşmaq istəmədiyiniz adamın yanındadır bu andaca. Daha sonra da deyəcəklərim əlbəttə ki, çox qəribə gələ bilər, amma bunlar həqiqətən effektiv üsullardır. Yəni, yoxlasa görəcəksiniz, düzdür. Və həmin o, məsələn, kimsə gəlib sizdən soruşur ki, məsəl üçün, deyir ki, Xədicə hardadır və onun o ən yaxın dostu, yəni onu çox sevən, onu heç kimlə paylaşmaq istəməyən dostunun adı Vüsalədir. Vüsalə də deyir ki, məsəl üçün, İlqarənin yanındadır. Yəni, bunu demək istəyir, amma özünə sığışdırmır bunu demək. Yəni, bu necə ola bilər? Axı, onun ən yaxın dostudur, onu onunla paylaşmaq istəmir və İlqarədən zəhləsi gedir. Bunu deyəndə, əziz dostlar, məsəl üçün, hərfdən tutmuş sözə qədər bunu öz ağlında başqa bir şey olaraq düşünüb deyə bilər. Yəni, məsəl üçün, belə deyim sizə. İlqarə olaraq, əlbəttə ki, Azərbaycanda çox elə bir ad var. Qarşı tərəfə əlbəttə ki, cavab verməlidir. Amma bunu həm də elə eləməlidir ki, özünə pis kimi gəlməsin. Yəni, içində o kompleksi yaşamasın, daha da böyütməsin. Onsuz da içində bir kompleks yaşayır. O kompleksi daha da böyütməsin daxilində. Əksinə ondan qurtulsun. Qurtulmanın yollarını axtararkən daha da kompleks içində böyüməsin deyə İlqarə deyə Azərbaycanda çox el adı var. Başqa bir İlqarəni fikirləşir. Bu dəqiqə istənilən başqa bir şeydə bu dəqiqə sözünü işlədə bilər. Yəni, sanki həmin o qarşı tərəf başqa bir şeydən danışır. Məsələn, bu dəqiqə, məsələn, bir var deyirsən ki, mən bu dəqiqə çox acam. Həmin o cümlədəki bu dəqiqəni, yəni aclığını ifadə eləyən, həmin o bu dəqiqəni ağlına gətirir. Bu dəqiqə İlqarə, başqa İlqarə, dünyada o qədər, Azərbaycanda o qədər İlqarə var ki, bu dəqiqə İlqarənin yanındadır. Nə var ki, məsəl üçün, misal olaraq verirəm, armud ağacı alma ağacının yanındadır. Oradakı yanındadır, onu götürür və bu cümləni qurur. Yəni, sanki bu adam qarşı tərəfə cavab verir, onu məlumatlandırır. Əlbəttə ki, suala cavab verir. Özünü, necə deyim, kompleksi bir yerə salmır. Ondan onu soruşan qarşı tərəfin gözündə və eyni zamanda başqa şeyləri sanki nəzərində tutaraq, başqa bir fikirdəki həmin o sözləri bir yerə cəmləyib, başqa şeyləri nəzərində tutaraq bunu ona deyir, qarşı tərəfə deyir. Məsəl üçün, həmin o şəxslər, qızlar, oğlanlar səhnə oynayarkən, məsəl üçün, deyək ki, indi öpüşmə səhnəsi var, sevişmə səhnəsi var. Belə deyim mən sizə, bundan əlavə belə yaxınlaşma, qucaqlaşma səhnəsi var. Bunu necə oynaya bilər həm də? O adam, məsəl üçün, bu da digər taktikalarımdan, mənim özümün tapdığım taktikalarımdan biri. O qız və ya oğlan bunu oynayarkən fikirləşir ki, məsələn, adı deyək ki, həmin qızın Lalədir. Deyir, mənim bu dəqiqə adım Lalə deyil, obrazımızın adı Leyladır. Mənim bu dəqiqə adım Leyladır, mən obrazdayım, Lalə deyiləm. Mən artıq öz beynimi, Lalə, yəni öz şəxsi həyatımdakı beynimi qoyuram qırağa və mən Leylanın beynini götürürəm. Leylanın beyni də əlbəttə ki, senarist yazır verir. Bəzi şeylər sən özün kəşf edirsən, o verilən senari əsasında. Digər şeylər isə senarist özü sənə yazır verir və sən bilirsən ki, bu qız necə qızdır. Sən öz şəxsi həyatında sakitər qızsan. Amma o senaristin yazdığı, verdiyi o Leyla obrazı səndə çox, o Leyla obrazı çox oynaq obrazdır, çox hiperaktiv obrazdır. Və səndəki məsələn, sən belə deyim də, öz şəxsi həyatında tərbiyəli ailə qızısan, amma o Leyla pozğun qızdır. O, məsəl üçün, küçə qızıdır, belə deyim sizə.
və o rolu canlandıracaqsan. Sən əgər bunun kompleksini yaşasan, əlbəttə sən o rolu oynaya bilməyəcəksən. Sən Leylanın rolunu götürməlisən və sən məsəl üçün əlbəttə ki, bunu sadəcə mən Leyla oldum, artıq mən buyam deməklə də eləyə bilməzsən. Bayaq verdiyim taktikanda başqa bir növü. Məsəl üçün sən deyirsən ki, mən Leylayam, mən bunu eləyirəm. Amma əslində bunu eləyən, məsəl üçün mən deyək ki, gedirəm, həmin o məsəl üçün oğlanı ələ keçirmək üçün, yəni tüklərin söz olmasını tavlamaq üçün gedirəm biraz özümü belə ona satmağa çalışıram da, belə oynaq davranıram. Mən gedirəm, əllərimi tərpədirəm, əllərimlə ona toxunuram və ya ona elə sözlər söyləyirəm ki, onun ağlını başından alıram. Mən bunu sanki deyirəm, bu sözləri işlədirəm mənə verilən ssenaridə. Amma sanki mən bunu, mən bu sözləri başqa şeydə işlədirəm. Ağlında onu qurursan. Baxın, əziz dostlar, ağlınızda başqasına, məsəl üçün deyirsən ki, mənim səndən çox xoşum gəldi. Bax, bunu qız deyir, amma fikirləşir ki, deyəndə, mən, məsələn, anama deyirəm ki, mən acımışam ana. Mən, oradakı məni götürür, elə bil deyir. Mən, sanki beynində o adam gözlərini yumur. Necə ki, gözlərinizi siz yumaraq, məsəl üçün, deyək ki, sizə iynə vururlar, məktəbdə uşaq vaxtı, yəqin bir çoxunuz bəlkə də elə eləmişsiniz bir çoxunuz. İynə vururlar sizə məktəbdə, siz gözünüzü yumursunuz. Elə bilin ki, siz bu rolu oynarkən, amma həqiqətən yox. Beyninizdə gözünüzü yumursunuz. Mən, ondan sonra mən səni, sənin də məsəl üçün Lalə əsl həyatda, öz həyatında bacısına deyir ki, bacı, mən səni çox istəyirəm. Məsələn, mən səni, o sənini gətirir ağlına və onu deyir. Mən səni çox, mən dedim ki, məsəl üçün, mən çox acımışam. Oradakı çoxu götürür, burada salır. Onu deyir, nəzərində tutaraq, mən səni çox və sevirəm də, məsəl üçün, deyir ki, məsələn, mən bu kinoya baxmağı çox sevirəm. Lalə əsl həyatında bu cümləni işlədi və deyib, mən bu kinoya baxmağı çox sevirəm. Və o sevirəmi götürür, burada oğlana deyib, onu ələ keçirmək üçün oğlana dediyi o cümləyə əlavə edir sonuna. Mən səni çox sevirəm, səndən mənim çox xoşum gəlir. Məsələn, belə sözlər, bu da onun kimi. Yəni, əziz dostlar, belə elədikdə siz həqiqətən oynaya bilərsiniz və bunun eyni zamanda, məsəl üçün, deyiş tonu var. Məsəl üçün, əlbəttə ki, deyəndə musiqili tona keçmək olur da. Məsəl üçün, mən səni çox sevirəm. Yəni, musiqili ton deyəndə, yəni, intonasiyanı yaratdığı belə biraz, yəni, intonasiv formada. Bu formanda əlbəttə ki, yenə, məsəl üçün, elə fikirləşin ki, oturmuşsunuz evdə, gitaranız var və ya başqa bir musiqi alətiniz var, çalırsınız və belə mahnı özünüzdən qurmağa çalışırsınız. Və onu ağlınıza gətirib, intonasiyanı əlavə elədikdə o sözə, artıq heç bir kompleks qalmır. Əlbəttə ki, bunu siz emosiyaya edəcəksiniz. Siz komplekssiz olsanız, ümumilikdə, lap əvvəldən, əlbəttə ki, sizin bunu eləməyinizə ehtiyac qalmaz. Siz birbaşa obraza girərək, bunu duyğularınızla, hisslərinizlə birbaşa oynaya bilərsiniz, yaxşı aktyor olsanız. Amma sizin kompleksiniz varsa, ilk başda duyğu hissdən öncə siz kompleksi yox eləməlisiniz və onun üçün bu dediyim metodlardan istifadə eləməlisiniz. Əziz dostlar, bizim 4-cü hissəmizdə olacaq bu gün. Çünki bu məsələlər çox önəmli və həssas məsələdir və istəmirəm yarımçıq qalsın. Bu gün 4 hissəli olacaq. Birazdan 3-cü hissəni də bitirəm, 4-cü hissəyə keçəm. 4-cü hissədə tamamlayacaq bu mövzunu. Azərbaycan üçün tamamilə bugün və dediyim kimi, əziz dostlar, belə bir şey var. Toxunuşlarda da ki, məsəl üçün, siz elə fikirləşin ki, məsələn, oğlana deyək ki, toxunur qız, oğlanı əl almaq üçün. Fikirləşsin ki, sanki oğlana, məsələn, oğlan yolda, avtobusda gedirlər, qız istəmədən, məsəl üçün, oğlana toxunur. Oğlana belə əlini sürtür, oğlana toxunur, istəmədən bunu edir. Əlbəttə ki, dediyim kimi, beynində gözlərini yumsun, xəyalında canlandırsın, sanki bu bunu istəmədən edir. Avtobusda məsələn gedəndə istəmədən edir və bunu elə beynində canlandırıb səhnədə eləsin. Eləsin, əziz dostlar, görəcək ki, kompleks əlbəttə hələ də içində qalacaq, narahatçılıq içində olacaq, belə sürətli ürək döyüntüsü olacaq, beynində biraz ağrı olacaq, özünü narahat hiss edəcək. Amma sizə söz verirəm, belə elədikcə həm alınacaq, həm də növbəti komplekslərdən qurtulmuş olacaqsınız və biz keçirik indi 4-cü hissəyə.